Salam əziz şagirdlər, bugün 6-cı sinif riyaziyyat dərsliyindən səhifə 116-dakı çalışmaların həlli ilə tanış olacaq. Araşdırma bir də bizə belə bir nümunə verilib. Mənfi 3-dən böyük və 2.6-dan kiçik olan tam ədədlər çoxluq şəklində deyil yazın. Burada diqqət etsəz, ədəd axı üzərində mənfi 3 ilə 2.6 boş dairələr kimi işarələnib. Və bu aralıqda yerləşən ədədlər hansıları gördük? Mənfi 2, mənfi 2, deməli, mənfi 2 var, mənfi 1 var, 0 var, 1 var və 2 var. Həmin ədədlər çoxlu şəklində göstərim. Və modul 3-dən kiçik olan tam ədədləri deyir yazın. Modul 3-dən kiçik olan tam ədədlər bilirsiniz ki, ədəd oxumda mənfi 3 ilə mənfi 3 ilə 3-ün arasında yerləşir. 3-ün arasında yerləşir. Bu arada yerləşən ədədlər isə hansılardır? Mənfi 2, mənfi 1, 0, 1 və 2. Həmin ədədlər burada qeyd olunur. Gəlin çalışmalara baxaq. Birinci çalışmada mənfi 2 və 3 ədədləri arasında deyir, yerləşən tam ədədləri yaz. A variantı. Ədəd oxunda da çəkib göstərə bilərik. Mənfi 2 və 3 arasında yerləşən ədədlər. Bu arada hansı ədədlər var? Mənfi 1, 0, 1 və 2. Çoxluq şəklində yazıq. Mənfi 1, 0, 1 və 2. B variantında mənfi 5 və 1 ədədləri arasında yerləşən tam ədədlər. Mənfi 5 və 1 arasında yerləşən ədədlər. Bunlar hansılardır? Mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1 və 0. Mənfi 4, mənfi 3. Və C variantı 0-7.1 arasında, yəni ədəd oxunu çəkməsəm də bilirsiniz ki, bu arada yerləşən ədədlər 1, 2, 3, 4, 5, 6 və 7 ədədlərdir. C variantında mənfi 19 və 4.8 arasında yerləşən natural ədədlərdir. Natural ədədlər. Yəni biz burada əslində bu arada yerləşən ədəd çoxdur. Baxın ədəd oxuna. Mənfi 19 ilə 4.8 arasında hansı ədədlər var? 4 var. Deyək ki 3 var. 2 var. 1 var. 0 var. Mənfi 1 var. Mənfi 2 var. Ta ki mənfi 18. Amma biz o mənfiləri və sıfırı saymayacaq. Bu arada yalnız natural ədədlər hansılar oldu? 1, 2, 3 və 4. Çünki bizdən o aradakı natural ədədlərin, daha doğrusu hasilini istəyir. Bırak. 1 vur 2 vur 3 vur 4. Bunların da hasili 24 edir. D variantında mənfi 4, 20.5 arasında yerləşən mənfi tam ədədlərin cəmi. Bu arada yerləşən mənfi tam ədədlər mənfi 3, mənfi 2 və mənfi 1 ədədlərdir. Bunların da cəmin istəyir. Toplayaq. Bunların da cəmi edər mənfi 6. Y variantı mənfi 100 və 100 arasında yerləşən tam ədədlərin hasili. Mənfi 100-100 arasında bilirsiniz ki, yerləşən tam ədədlər dedikdə, yəni bura aiddir həm mənfi 99, mənfi 98 nöqtələr. Axırda da olacaq 99, 98, bir əvvəl 97 və s. Ortada həmdə 0 da durub. Yəni bu arada belə deyək, 99 dənə müsbət ədəd var, 99 dənə mənfi ədəd var, bir də 0 var.
Deməli 199 dənə ədəd var. Bunların içərisində 0 olduğuna görə bütün hasil, yəni mənfi 99, vuraq, mənfi 98, vuraq, nöqtələr, ortada hələ 0 da var, vuraq 0, vuraq yenə nöqtələr, 98, vuraq 99. İndi vuruqlardan bilirsiniz ki, biri 0-sa bütün hasil nəyə çevrilir? 0-a. Ona görə düzgün cavabımız 0 olacaq. Bax, bu bizim birinci çalışmaydı. Növbəti çalışmada deyir, müəyyən edin. Mənfi bir ədədi 3-dən nə qədər kiçikdir? Mənfi bir ədədi 3-dən nə qədər kiçikdir? Bu aradakı fərqi soruşur. Bunu tapmam üçün nə edirik? 3-dən çıxarıq mənfi 1-i. Bu da nə edər? 3 plus 1 deməkdir. 4. Deməli, mənfi 1, 3-dən 4 vahid kiçikdir. Yaxud da bunu modelləşdirib də çəkə bilərik. Mənfi 1, 0, 1, 2 və 3. Yəni, 3-dən geriyə neçə addım saysaq, mənfi 1-ə çatarıq. 1, 2, 3, 4 addım. 3-dən 4 vahid ədəd oxunda solda yerləşir. Yəni, 4 vahid kiçikdir. B variantı. Mənfi 4 ədədi mənfi 2-dən nə qədər kiçikdir? Onun üçün mənfi 2-dən çıxarıq mənfi 4. Bu da mənfi 2 plus 4 deməkdir. Bu da edər müsbət 2. Yəni, mənfi 2 mənfi 4-dən, daha doğrusu mənfi 4 mənfi 2-dən 2 vahid kiçikdir. C variantı. 7 ədədi mənfi 3-dən nə qədər böyükdir? Onu da 7-dən çıxarıq mənfi 3-ü. Bu da edər 7 plus 3, bilirsiniz ki, bu da 10-a bərabər. 7 mənfi 3-dən 10 vahid böyükdür. C variantı, mənfi 2 ədədi mənfi 5-dən nə qədər böyükdür? Mənfi 2-dən mənfi 5-ini çıxsaq, bu mənfi 3-sə gəl 5 edər, bu da cavab 3 alır. Üçüncü sual, tamaşa 3 saat davam etdi. Tamaşa 3 saat davam etdi. 3 saatdan artıq davam etdi və saat 1-in yarısında bitdi. Tamaşanın başladığı vaxtı təxmin edin. Üç saatdan artıq davam edibsə, 3 saatdan artıq davam edibsə və 1-in yarısı da bitibsə əgər, tamaşanın başlandığı vaxtı deyir, təxmin edin. Deməli, tamaşadan, gəlin, birin yarısından 3 saat geriyə sayaq. Birin yarısından 3 saat geriyə saysaq, birin yarısı nə deməkdir? 12.30. 12.30-dan 3-ün çıxsaq, eləyər 9.30. Deməli, tamaşa 10-un yarısından əvvəl başlayıb, yəni 9.30-dan əvvəl başlayıb. Deməli, nə deyik? Tamaşanın başlandığı vaxtı tapmaq üçün 12.30-dan çıxdım 3 saat. Bu da elədi 9.30. Deməli, tamaşa 9.30-dan əvvəl başlayıb. 9.30-dan saat 9-da da başlaya bilər. Deyək ki, onu işləmiş də başlaya bilər və s. Bunu sözlə cümlə şəklində demək lazım. 40 ədədi verilmişdir. Bu ədəddən hər dəfə alınan fərqdən 6-nı çıxdılar. Bu ədəddən və hər dəfə alınan fərqdən 6-nı çıxdılar. Bu əməliyyatı ilk mənfi ədəd alınana qədər davam etdirildi. 6 ədədin neçə dəfə çıxıldığını müəyyən edin. Hə, yəni ki, 40 ədəddən, 40-dan çıxıblar
Her defasında altını sıxıblar. Yəni bunu altını buradan neçə dəfə sıxıblar? Deyək ki, 50 dəfə sıxıblar. Yəni alnın fərq bizə lazımdır ki, nə olsun? Mənfəət də olsun. Mənfəət də olması üçün gəlin bu bərabərliyi həll edək. Buradan alıram ki, mənfi 6n kiçikdir mənfi 40'dan. İndi bərabər sistemdə belə bir qayda var. Hər tərəfi mənfəət edə böləndə ortadakı işarə dəyişir. Yaxud da gəlin bunu belə deyək. Bu qayda 7-ci sinifə aiddir. Ona görə bunu belə yazıq. 40 mənfi altında indi sağa keçsəm eləyər 6n. Hər tərəfi 6-ya bölsək deməli n böyük olmalıdır. 46'ya ixtisarlasam burada 3, burada 20 qalar. 23 yerə bölsəm eləyər 6.3/2. Yəni axtardığımız n ədədi 6.3/2-dən böyük olmalıdır. 6.3/2-dən böyük ilk ədəd neçədir? 7 ola bilər, 8 ola bilər, 9 ola bilər. Və bizə də sual verir ki, bu əməliyyat ilk mənfi ədəd alınana qədər davam etdirildi. Deyir, 6 ədədindən neçə dəfə çıxıldığını müəyyən edək. Yəqin ki, 7 dəfə çıxıblar. Çünki 6 dəfə 6-nın 36 edir, 40-dan 36-nın çıxanda müsbət ədəd alınır. Amma 7-yə vursaq, 6 dəfə 7-nin 42, 40-dan 42-sinin çıxanda burada mənfi ədəd alınacaq. Deməli, düzgün cavabımız nə oldu? 7. Yəni, 6-nı bunlar 7 dəfə çıxmış olublar. Seçmə üsuluna qiymət seçib də yaza bilərdi. Yəni onu bərabərlərin n-in yerinə qiymət verməklə də müəyyən etmək olardı. Müəyyən etmək olardı. Davam edirik. 5-ci sualda dörddən kiçik natural A ədədi 18 plus 19 bu bərabərsliyidir ödəməli. A ədədi neçə ola bilər? Gəlin bunları bir önce sadələşdirək. 18, 19 zəmin 37 edər. 41-dən 5-in çıxsa 41-dən 5-in çıxsa burada qalar 36. Deməli, A'nın yerinə elə ədəd qoymalıyıq ki, həm A kiçikdir, 4 bərabərsliyi ödənsin. Həm də birinci bərabərsliyin ödəyən qiymətlər seçilməlidir. Baxıram ki, bu şərti ödəyən qiymətlər 2-dir. Çünki 1 qoysaq A'nın yerinə 36, 1 cəmi 37 edər. Bu şərti ödənməsin. Amma A'ya 2 deyə bilərik, 3 deyə bilərik. Məsələn. 4 deyə bilmirəm, çünki ikinci bərabərsliyin şərtimizdir. B bəndində yazılıb A ədədi mənfi 8-dən böyük, 7-dən kiçik. A ədədi mənfi 8-dən böyük, 7-dən kiçik. B ədədi isə mənfi 2-dən böyük, 0-dan kiçik. 2-dən böyük, 0-dən kiçikdir. A və B-nin tam həllər çoxluqlarının kəsişməsini, birləşməsini və fərdini yazdı. Deməli, A-nın elementləri hansılar olacaq? Mənfi 8-dən 7-yə kimi olan ədədlər hansılardır? Mənfi 7, mənfi 6 nöqtələr. 2, müsbət 6-ya kimi olan ədədlər. B-nin elementləri. Mənfi 2-dən deyir, B-nin elementləri olmalıdır. Mənfi 2-dən böyük, 0-dan 2-dən. Mənfi 2-dən böyük, 0-dan 2-dən tam ədədlər. Azlardır. Mənfi 1. Yəni, bu şərti ödəyən yeganə tam ədəd mənfi 1. İndi A və B-nin tam həllər çoxluqlarının bir kəsişməsini, birləşməsini və fərdini yazır.
Bunların kesişmesi ne olur? Aynen beynin birleşmesi olacak. Elə anın özü. Çünkü mənfi bir burada var. Bu arada mənfi bir var. Aynen beynin kesişmesi nasıl elementi verir? Beşi mənfi biri. Yani kesişme ne demek oldu? Ortak edin. Aynen beynin fərdi isə aynen beynin fərdi. Biri çıxmaq şərti ilə, mənfi biri çıxmaq şərti ilə burada qalan digər elementler. Yani mənfi 7, mənfi 6 nöqtələr, mənfi 2, mənfi 1'i götürmürük de bu arada. Sonra gəlir 0, 1, 1'dən də 6'ya kimi mənfi. 2 verdisə bu arada olan mənfi 1'i götürmürük. Bəs B ilə A'nın fərqi, B ilə A'nın fərqi boş çoxluğa fərqi. Çünki B'də olan mənfi 1 A'da olduğuna görə elə bir element yoxdur ki, B çoxluğunda olub A'da olmaz. Bu şekilde B variantı yazın. Altıncı sual. Altıncı sual. Modulu 5 ve 12 arasında 0-16 arasında mənfi 3-15 arasında yerleşen tam adıklar çoxluğunu yazın. A variantında modulu 5 ile 12 arasında yerleşen adıklar. B variantında modulu 0 ile 16 arasında yerleşen adıklar. C'de modulu mənfi 3 ile 15 arasında yerleşen adıklar. Ve C variantında ise modulu mənfi 5 ile 0 arasında yerleşen adıklar. Aha. Birinci bərabərliyə görə x-in yerində elə ədəd yazmalıyıq ki, modulu tapanda 5-dən böyük 12-ni çıxır. Yəqin ki, bizim bu tam ədədləri çıxır. Deməli, x-in yerində nə dura bilər? 6 da qoya bilərəm, mənfi 6. Mənfi 3 minus 6. Plus minus 7. Plus minus. Bunu niyə belə yazdım? Yəni, həm müsbət 7, həm mənfi 7. Həm müsbət 8. Mənfi 8. Müsbət 9, mənfi 9. Müsbət 10, mənfi 10. Və müsbət 11, mənfi 13. Bu arada tam olaraq kimi bunun həllini götürə bilər. Yəni, birinci bərabərliyə görə x-in yerinə neçə tam ədəd qoymaq olar? 2, 4, 6, 8, 10, 12 dənə tam ədəd qoymaq mümkün. B variantına görə x nə ola bilər? Plus minus 1, plus minus 2, plus minus 3, ta 2 nöqtələr plus minus 15'ə qədər. Yəni 15 dənə belə cüt ədəd qoymaq olar. Demək ki, ikinciyə görə də bunun 30 dənə həlli var. Üçüncü bərabərliyə görə x-in yerində nə olmalıdır? Modulu mənfi 3-dən böyük ədədlər bilirsiniz ki, sonsuz sayıdır. Mənfi 3-dən böyük ədədlər sonsuz sayıdır. Demək nə deyə bilərik? Amma bir tərəfdən də deyir ki, modulu 15-dən kiçik olsun. Onda modulu 15-dən kiçik olsun deyirsə əgər, mən burada istənilən ədədi qoya bilmərəm. Məsələn, deyək ki, 20 bu şərti ödəyir, amma mənfi 3-dən böyükdür, düzdür, amma 15-dən kiçik deyil axı. Buna görə x-in yerində duracaq ədədlər geridən saysaq, plus minus 14 ola bilər, plus minus
onu sorabilir. Ta ki neydi? Üçüncü sondur. Üçüncü ve sonuncu da ne olacak? Üçüncü bir. Bunu böyle de noktalarını gösterse bir eder. Adetleri götürür. Hatta sıfırın özünü de götürmek mümkün. Sıfırın özünü de götürür. Sonra C variantında menfi 5'ten modulu menfi 5 ile 0 arasında olan adet yok. Ona göre onun cevabı boş çoğu. 7. sualda adet 9 üzerinde menfi 1, sonda 5 arasında yerleşen diğer adetleri, tam adetleri yazın. Tasvir edin. Adet 9 üzerinde. Bakın, menfi 1 ve olsun ne? 0, 1, 2, 3, 4. Burada da ne yerleşir? Sonda 5. Menfi 1 ile sonda 5 arasında yerleşen adetler. Hansılar oldu? 0, 1, 2, 3. Ve benden de. 0 ve 2 onda 5 arasında yerleşen. 0 ve 2 onda 5. Burada olsun 0, 1, 2. Hemşe müspet istikameti gösteren tarafı okşu arasında yerleşen. 2 ve 3 olsun. 2, 10, 5 bu araya tutun. Yani bu arada yerleşen tam adetler hansılar oldu? 1, 2. C variantında. Menfi 3 ve 1, 10, 5 arasında. Menfi 3 ve 1, 10, 5 arasında. Menfi 3'ten sonra ne gel? Menfi 2, menfi 1, 0, 1, 2 ve bu arada ne yerleşir? 1, 10, 5. Bu varanslar oldu. Dari aldıklarını götürmeli. Ve C variantında menfi 2 ve 1 arasında yerleşen adetler. Menfi 2 ve 1 arasında yerleşen adetler. Menfi 1 0 ve 0. Menfi 1 0 1. Yani bu arada yerleşen tam adetler menfi 1 ve 0 oldu. 100 nöbeti sayfadaki sıralara bakalım. Okşar toplamları ıslah edin. Yani de bunu sayfanın üzerinde göstereyim. 5 var, 3 alacağım. 8 var, 8 adım 4 var, 3 var. Burada üstte gelip 7'ini de olduğu için saklıyorum. 11 x'den 4 x'ini çıkardım. 7 x. 11, 15, 7, 7, 26. Sonra burada bunu grup açsak 7 x çıkıp 21. Üstte gel 10, çıxak 2. Bunları da sadeleştirse, olacak 7x çıxak 2. Mənfi 21 ile de 10 cəmi edir, mənfi 15. 2a, üstte gel 4b, çıxak 3b, üstte gel 9a, üstte gel 5. O şerefler ıslah edilse 2 aynen 9 an toplamda 11 a 4 b'den 3 b'nin çıkanda kalır b 5'i de olduğu için yazır. Bu oldu bizim
Birinci misal. İkinci misalda tənlikləri əlin tələb olunur. A variantında yazılıb 72 çıxılsın 11x bərabərdir 43 üstəgəl 18x. Yəni 72-dən 43-ü çıxırıq. 18x-in üzərində isə 11x əlavə 72-dən 43-ü çıxanda burada deməli nəticə 29 alınır. 18 ile 11'in cəmiyyəni 29 x'dir. X sözü de neye beraber oldu? Bir variantında 2 vur x plus 1 çıxarır. Beraber de 11. Onda olacak 2 x 2 çıxarır. Beraber de 11'e. 2 x beraber de 2'nin üstüne çıxarır. Sağa da kesin 11'in üstüne gelir. Yani sözü de 6'ymış. C'sinde 2x çıxarı 3 bölüktür. Beraber de x bölü 3. Tənasuf qaydasından bunlar çarpaz vursaq. 3, 2x'in 3 çarpı olur. 6x çıxarı 9. Beraber de 4x. 6x'in 4x'in içinde 2x. 6, 9'a sayı kesinde olur. 4, 9. Yani x'in yerine göre 4 tamamda 5. C variantında C variantında. X vurar. Y plus 2x. Beraber 75'e. 3 derece. 3 derece. 6x beraber 75. 6x beraber 72'ye. X sözde neyse yenilmiş. D'de. 4'te 3x. 4x plus 2 üstte gelip 3'te 2 burada x'in 3 plus beraber 5. Bir tane yer etmek için evvelce her tarafı 12'ye vurur. 12 ile 4 iktisal gelip 3 kalır. Buradan hangisini 12'ye vurur? Buradan da buradan da üzerine kaldı. Sarı yaparsa 12 ile 4 sarı gibi burada kaldı 100. 9 yani 3 alır 9. 9 da müperzenin içerisine vurulur olur. 9 ilk üstüne gel 18. Burada 12 ile 3 sarı gibi 4. 4 ile 2 8. 0 8 ilk sarı gibi. Beraber neyse 60. 7x beraber de 18'den 4'ün sonu. 14, 60'dan bölünüyorum sandığı. Burada yazar. 46. X ile beraber de hemen 46 bölünür 17. Bu da eder 2 tam 17'de 12. Bu oldu hemen misalın D variantı. Y'sinde bir başa değil. Tüm ötezen içerisinde olursa 3x çıkar 3 üstelik 2 beraber de 17. Bunu da alırım ki 3x beraber de 18'e 3 sözü de 6'ymış. Sonra üçüncü misal. X beraber 12 ve K beraberliğinde X'in tam adet olması için K'nın yerinde hansı adet yazmak olar? X beraber değil. 12 ve K ifadesinde X'in tam adet olması için K'nın yerine hansı tam adet yazmak olar? K neye beraber olmalı? 12'nin bölenlerine yani 1'e 2'ye, 3'e, 4'e,
Və 12-yə bölməlidir. İntihası təkcə biri götürmürəm də, müsbət biri də götürürəm, mənfi biri də. Müsbət 2, mənfi 2, müsbət 3, mənfi 3, müsbət 4, mənfi 4. 3, 3, 12-yə də götürürəm. Yəni, burada K-nın yerinə biz 6 ədəd yox, 12 dənə tam ədəd yazıq. Dördüncü misal. A 5, B 7 olarsa, A 5, B 7 olarsa, aşağıdakı ifadələri müqayisə et. A'da 1 yoxsa B'də 1, hansı çox olar? Yəni 5'də 1 yoxsa 7'də 1? Əlbəttə ki, 5'də 1 daha böyük. Mənfi A yoxsa mənfi B. A 5 olduğuna görə burada nə olacaq? Mənfi 5, burada da mənfi 7. Nasıl böyükdür? Əlbəttə ki, mənfi 5. O bu, kiçik olan daha böyük. Bu böyükməndidir. C məndində isə 2A yoxsa mənfi B. 2A, yəni 2-nin 5-ə var. Mənfi B-də mənfi 7-də. İstəndə müsbət edək mənfi 4-dən böyük olduğuna görə birinci tərəf daha böyük olur. Beşinci sualda. Ulduzun yerinə elə rəqəmlər yazın ki, doğru bərabərliyi alınsın. Mənfi 2745. Bu ədədin daha böyük olması üçün siz burada yazacağınız rəqəm bu 5-dən kiçik olmalı. Məsələn 44 yaza bilər. B variantı. İndi bu ədədin daha böyük olması üçün burada məsələn 1 yaza bilərəm. Modulu kiçik olan daha çox olur. C variantında sizin yerində elə bir ədəd yazaq ki, modulu bundan kiçik, böyük olsun. Yəni, 3425 yox, olsun bizim 3500. Modulu böyük olan ədəd, mənfi ədədlər sayısını daha kiçik. C-də. Sizin yerində nə durmalı? Elə ədəd yazaq ki, modulu bundan böyük olsun. Onun üçün qədər 14 yox, 5 yazmalıyım ki, bu şərt ödənsin. Və 6-cı sualda müqayisə və bərabərlik şərtlərini köməyi ilə yazdım. Şərtdə yazıb, A və B müsbət ədədlər. A və B müsbət ədədlər necə yazılmalı? Yəni, A sıfırdan böyük. B-də sıfırdan nədir? Burada mənfi A sıfırdan kiçik, mənfi B-də sıfırdan kiçik olsun. İndi gəlin bunu zərli yazın. Əgər A müsbət ədəddirsə, deməli o sıfırdan böyük. B müsbətdir. Aslında mənfi yazanda görə mənfi ədəd olduğuna görə bu ədəd sıfırdan kiçik. Mənfi ədədi də, yəni mənfi ədədi olduğu üçün sıfırdan kiçikdir. A ədədi müsbət olduğuna görə müsbət ədədin modulu özünə bərabərdir. Burada bərabərdir. Yəni, burada da həmçinin. A ədədinin müsbətdir. Modulu da müsbət olur, amma mənfi deyil. Mənfi ədədi olduğuna görə istənilə müsbət ədədi, istənilə mənfi ədədi böyükdür deyə bilər. Babanın 76 yaşı var, nəvələri 5-7 yaşında var. Neçə ildən sonra babanın yaşı, nəvələrin yaşları cəminin 3 dəfə çox olur. İndi burada arada illər keçəndə təkcə babanın yaşı artmır, həmçinin nəvələrin də yaşı həmin qədər artmır. Bunu belə yazıq da, indi, sonra. İndi babanın neçə yaşı var?
Babanın indiki yaşıyor. Ha. Babanın yaşıyor. Nevelerim var. Babanın 76 yaşında. Nevelerin de biri 5, biri 7 yaşında. Arabanın X yıl geçenden sonra, X yıl sonra, babanın yaşı olacak 76 üstü 7X. Nerelerin de birinin yaşı olacak 5 plus X, birinki de 7 plus X. Neçeyden sonra diye babanın yaşı, nerelerin yaşları üzerinde 3 defa çok olur. Yani 76 plus X beraber olur. Nerelerin yaşları üzerinde. Buralar. Gel bu tane nihayet de 76 plus x beraberdir. Hidrojen içerisinde 12 üstte gel 2 x alınır. 76 plus x beraberdir. 36 plus 6 x'i. 76 36 x'i alınır. Bir sözden içeride 8. Bunun arabanın içeri çeşmeli. 8 yıl bak. 20 böyle bir okumakta var. Sonra sekizinci soru. Ata oğuldan 4 defa büyük. 5 yıldan sonra ata ile oğlun yaşları cemi 60 olur. Oğlun neçen yaş var? Ata oğul. Ne yazıram? İndi 5 yılın sonu. İndi hal-hazırda. Oğlan x yaşıyor. Atan 4x. 5 yıldan sonra atan oğlu 4x üstelik 5. Oğlan da olacak x plus 5 yaş. 5 yıldan sonra atı oğlu yaşları cemi 60 olur. Yani 4x plus 5 ile x plus 5'i toplasa 60 olur. Buradan alalım ki 5 küsüde 10-60'lısa 5 küsü özü 50'ymiş. 3 sözü de 10. Demek ki hal-hazırda oğlun 10 yaşı var, atasının ise 40 yaşı var. Mustafa'nın 3-4-5 yaşında 3 oğlu var. Mustafa bağdan yılları 60 adet çiyerek bunların arasında yaşlarına düz mütenasip olarak bölünüyor. En küçük oğlu ise çiyerek. Yani 9. misalda küçük oğul, küçük oğul, ortancıl oğul ve büyük oğul. Küçük oğulun yaşı 3 ile mütenasip. Bunun şartı olarak yaşını 3 istiyor. Ortancının yaşını 4x, büyük oğulun da yaşını 5x istiyor. Bunlar bu dediklerimizin içine yani. Bir anlayı 60'a. Buradan da alırım ki 12x 60 çağır. Bir sözü de neseymiş 5. Bunda 3 değer 5'in 15 eder. 4 değer 5'in 20 eder. 5 değer 5'in 25 eder. Bunları bizden de 12 oğlan ise çeyrek şu değil. 12'sini olmaz, 15 tane çevirmiş. 10. sualda aynı fikrinde tuttuğu adedi 3 defa artırarak üzerine 49 alabı etti. Ve 19 ile 25'in hasılını beraber adet aldı. Aynı fikrinde hasıl adet tutmuştu. Aynı fikrinde tuttuğu adedi x dese 3 defa artırsa olur 3 ile. Üstüne de 49 yazsa beraber olur 19 ile 25'in hasılı. Bunu 3x derece 49 beraber 19 25'e vuranda 1 475 3x'e tapanı 475'ten 49'un sıfırı var.
veriyor 426. X'de beraber 426'da 3 ile bölse değer 104. Ne diyeyim? Aynen içinde tuttuğu adet 143'ymiş. Menfi 10 ve 10 arasında yerleşen tam adetlerin cemini tap. Menfi 10 ve 10 arasında yerleşen tam adetler menfi 9'dan başlıyor. Süpece, menfi 8, süpece, menfi 7, süpece noktalar. Anafırda da böyle oldu. Aklınıza var ya adam. 7, süpece 8, süpece 9. Bakın. Mənfi 9 ile 9 cəmi sıfır edər. Mənfi 8 ile 8 cəmi sıfır edər. Yəni buradakı toplamlar bir əks olduğuna görə yekun cəm də nəyə bərabər olar? Sıfıra bərabər olmalı. Uzaqlı koordinat sistemi yeni fəsildir. Və bu fəsildə ilk növcümüz paralel və perpendikulyar düz xəttlər haqqında. Müstəvi üzərində verilmiş iki düz xəttin ya bir ortak nöqtəsi var, ya da heç bir ortak nöqtəsi yok. Bir ortak nöqtəsi varsa, ona kəsişən düz xətt, ortak nöqtəsi olmayan xətlərə isə paralel düz xətlər deyə bilər. Və gördüyünüz işarə də paralellik işarəsidir. Düz xətt üzərində olmayan nöqtədə bu düz xəttdə yalnız bir paralel düz xətt çəkmək var. Sən ad sıfatı verir, deyək ki, onun üzerinde olmayan hansısa bir an ötesinin, sən yalnız bura bir dənə paralel xətt çizdirir. Sizin keçirsən, həmin nöqtələr o zaman həmin xəttlər ne necədir? Üstə düşəcək. Bu da bir xətt deməkdir. Bunu burada üçüncə xətt keçin köməyini an ötesindən paralel xəttin qurulma qaydasını burada göstərir. Düz bizə qatında kəsilən iki düz xəttdə isə biz perpendikulyar düz xəttlər deyirik. İndi əgər iki düz xətt kəsişəndə uzaqlardan biri 90-sa, digərləri də 90 olur. Yəni bütün uzaqlar burada 90 dərəcə olduğuna görə biz bu qalı xüsusi hal kimi götürüb bu cür kəsişən xəttlərə deyirik perpendikulyar xəttlər. AC-nin də BC-yə perpendikulyarlığı bu işarənin köməyi ilə göstərir. Sonra verilmiş düz xətlərdən kəsişən paralel və perpendikulyar olanlarını gözəyarı seçin. Gözəyarı seçin. Məsələn, mən burada görürəm ki, B ilə M paraleldir. B ilə M'in paralel olduğunu görə bilərəm. Və yaxud da D ilə K paraleldir. Həmçinin S ilə N paraleldir. Həmçinin A'nı da bu olaraq paralel hesab etməlidir. S, N, A. İki kədə ayarlarım A rəqbimizin. Azərbaycan təzimliyim paraleldir A rəqbimizin. Yaxda S paraleldir A da yazarım. Bax, bu paralel düz xətlər. Bəs burada perpendikulyar olanlar hansıdır? Məsələn, perpendikulyar olanları seçsək eğer, onda deyə bilərik ki, A ilə P perpendikulyardır. Sonra S ilə P perpendikulyardır. N ilə P-ni perpendikulyar hesab etmək var. Yeni də beynir, perpendikulyar hesab etmək var. Və həmçinin perpendikulyar olanlar elə bu dəyərlərdir. Künyənin köməyi ilə künyə üçüncə xətçəcə deyilir. Verilmiş nöqtədən verilmiş düz xəttə paralel perpendikulyar düz xəttə çəkilir. Bu praktik işdir. Əlimizin altında həmin o dediyimiz künyə olmalıdır. Sizdə üçüncü xətt keçid alt hissəsinin
bu xəttatları yerləşdirilir. Və buradan bura olan məsafəni də məsələn qeyd etmişdik, deyək ki, gəldi 3 santim. Sonra onu paralel olaraq özünə paralel sürüşdürdük bir başqa yerə və həmin bu nöqtəyə, məsələn, bir buranın hansısa bir nöqtəyini işarə edir. Olsun, məsələn, el. Sonra da bu iki nöqtəni birləşdirsək, alınmış xətt, verilmiş alt xəttinə, verilmiş xətt, verilmiş alt xəttinə paralel olar. Yəni, ayı xətti, paralel olacaq alt xəttinə. Birdən də keçən paralel xəttinə vurmaq olar. Perpendikular xətti necə vurarsınız? Məsələn, A nöqtəsindən verilən alt xəttinə perpendikular xətt vuranda yəni, dünyanı gətirib yerləşdirir burada. Və bu dünyanın bu tərəfini uzantısını çəkilir. Çəkilişi kömür. Alınan xətlər, necə xətlərdir? Perpendikular, düz xətlər hesab olunur. Verilmiş figurların təpə nöqtələrini adlandırın. Hər bir figurun paralel və perpendikular tərəfini göstərir. Paralel tərəflərini gəlin oxların köməyini görsün. Bu xətlər özəl olanda paralel. Bunu adlandırsaq, məsələn, A, B, C, D. Məsələn, bu hissələr də öz aralarında tutar olur. Yazarsınız, məsələn, birinci üçün A, D paraleldir B, C-yə, B, C-yə. B, C də, B, C də paraleldir A, D. Məsələn, bu xətlər paraleldir. Bu xətlər də paraleldir deyə bilərik. Burayla da burayla da deyək ki burayla da bunlar bir-birinə paralel xətlər hesab olunur. Burada hərfə yaza bilərsiniz. Məsələn deyək ki A, B, C, D, Y. Burada bu paralel xətləri göstərə bilərik. Məsələn, burada bu xətlə bu xət paralel. Və hətta bunları bununla paralel hesab edirəm. Burayla. Bura. Onun üçün bu üzərlərində paralel hesab olunur. Burada məsələn bu gördüklərimiz paraleldir. Bunlar da paraleldir. Həmçinin bunları da paralel hesab edə bilər. Burada paralel xətləri yoxdur, perpendikular xətləri var. Ha, burada yeri gəlmişim, perpendikular xətləri də bir etməyi. Burada bizim perpendikular olanlar bunlardır. Burada perpendikular olanlar bunlar idi. Burada da perpendikular var. Burada da var. Burada da, burada da, burada da. Kapıların hamısında perpendikular var. Burada paralel xətlər yok ama perpendikular tarafı var. Paralel taraflar. Yok da buranın da buranın da güzel vardı. Paralel hesap edin. Burada paralel taraflar. Bunların kömeğine iki kod koyduklarım, çok koyduklarım üzerlerinde paraleldi, bir ot koyduklarım da üzerler. Şimdi bu köşelere harfler yazıp adlarıyla yazma olan. Mesela A, B, S, D. Yazarım A, B paraleldir. S diye. B, S de paraleldir. A diye. Bir düz xətt və onun üzərində olmayan üç nöqtə qeyd edin. Bir düz xətt və onun üzərində olmayan üç nöqtə qeyd edin. Bu nöqtələrin hər birindən verilmiş düz xəttlər paralel, perpendikular, düz xəttlər çəkin. Alınmış düz xəttlərin qarşılıqlı vəziyyətləri haqqında fikirlərinizi söyləyin. Ah.
Hal üstü nöqtəsindən bir parallel xətt çəkdim, deyək dünyanın köməyi ilə. A xətti deyək, B ilə də bir parallel xətt keçdim, C ilə də keçdim. Əvvəlcə ben M xətti verilmişdim. Və M xəttinə parallel xəttləri bir çəkdim. Və girir seyir, burada A'da M paralel. C'də M paralel. Deməli, D də M paralel hesab olunur. Ha, bunlar öz aralarında nədir? Öz aralarında eyni xəttə paralel olan xəttlər də öz aralarında paralel. Məsələn, A ilə C paralel, C ilə də D paralel hesab olunur. Sonra, məsələn, M nöqtə xəttindən kənarda götürülmüş nöqtələrdən A-dan, B-dən, C-dən, bura perpendikulyar var 80 faktor. Onda çəkilmiş xəttlər öz aralarında paralel deyə bilər. Yaza bilərəm ki, A, C-yə perpendikulyar. Doğrusu A, M. A, M perpendikulyar. A. Həmçinin C də M perpendikulyar. Həmçinin B də M perpendikulyar. Və fikirlərdirsə əgər bu eyni xəttə perpendikulyar olan bu xəttlər isə öz aralarında paralel hesab olunur. A, C, B paralel, C də B-yə paralel hesab olunur. Üçbucağın tərəfləri paralel ola bilərmi? Hansı halda üçbucağın tərəfləri perpendikulyar ola bilər? Tərəfləri perpendikulyar ola üçbucaq sıfır. Üçbucağın tərəfləri paralel ola bilməz. Paralel olsa onlar arasında gərək bucaq sıfır olsun. Üçbucağın isə bucaqları, hər bir daxili bucağı sıfırdan fərqli olmalıdır. Amma perpendikulyar olan hal, tərəfin perpendikulyar olduğu yeganə halda burada hansı üçbucaq alınacaq? Üçbucaqlı üçbucaq alınmalı. Hər hansı bir üçbucaq çəkin, tərəfləri bu üçbucağın tərəflərinə paralel olur, digər üçbucaq çəkin. Bu üçbucaqlar haqqında nə deyə bilərsiniz? Sizcə bu üçbucaqlar eynidir mi? Məsələn, bu üçbucaq çəkirəm. Və tərəfləri buna paralel olan digər bir üçbucaq çəkin. Fikir verirsə, məsələn, A-ya A1 paraleldir. Məsələn, A paraleldir A1-ə. B paraleldir B1-ə. C də paraleldir C1-ə. Və fikir verirsə, burada bucaqların eyni olduğunu deyə bilmərik, amma oxşar olduğunu deyə bilmərik. Şəhər bucaqlarda da uyğun bucaqlar eyni. Məsələn, bura 60 dərəcədirsə, burada burada 60 olur. Bu 30-dursa, ona uyğun bir bucaq da 30 olur. Yedinci sual, verilmiş figurların hansı tərəfdən paralel və perpendikulyar olduğunu gözləyəri təyin edin və dünyanın köməyi ilə yoxlanın. Baxanda görürəm ki, məsələn, AD ilə, deyək ki, B-C paralel. Dünyayı qoyub buradan ölçürsünüz. Dünyayı da böyle şuraya xəkkəşi gətirib bura görürsünüz. Məsələn, deyək ki, bura da 4 cm. Əgər bura da, məsələn, deyək ki, 4 cm gəlsə, bura da 4 cm gəlsə, onda deyə bilərəm ki, bu da paralel. Bu da paralel olan xəttlər hansıdır? LP-nin eyni. Və yaxud da emailləndə KF-in paralel olduğunu deyə bilər. Həmçinin bununla bunun da paralel olduğunu demək. Dünyanın köməyindən buna ölçmək olar. Məsələn, şu uzaq xətkeşi qorxuqlarında ölçürsünüz. Deyək ki, bura gəldi 2 cm. Gərək bura da ondan içə gəlsin.
Buradan bura vuran hissedin, yerine gelme alıp onun için burada da cümleden istifade edip cümleyi götürebilmediğim için ben buna çekmiyorum. Başa salmanası var şimdi. Yani cümleyi bu vaziyette görüyorum. Bu ölçüm burada. Buraya mesela geldi 4 saat. Eğer burada 4 saat gelse bunları bulmak var. A, B, C, D, F, M, M bu saatlerinden paralel perpendiküler olmalı gözleri tahmin edin. Şekil 2'de. Burada paralel olan B ile M'in paralel olduğunu diyebilir. A ile F'in paralel olduğunu diyebilir. Ve başka ne gördük? Paraleldik. Perpendiküler yerleşen hansıdır? Deməli, B ilə M-i paralel hesab etdik. A ilə F-i paralel hesab etdik. Başqa paralel olan görmək. Deməli, burada perpendikular olan hansı oldu? Bizim D ilə M. D ilə də M-i hesab edirik perpendikular. Verilmiş düz xətləri dəftərinizə köçürün. Onlara paralel və perpendikular olan bir neçə düz xət çəkin. Mesela bu düz xətti paralel olan bir xət çəkəndə gerek dünya ilə ölçərək burada məsafələr eyni olmalı. Yani burada nə qədərdirsə buradakı məsafələr həmin qədər olmalı. Bu məsafələr həmin buradakı qədər olmalı. Buradan da həmçin. Şurada buna da paralel xət keçirə bilərik. Bu kadar fark geçiren de dünyanı da buradan yerleştirdik. Burana yerlerdiyse burada hem kadar yerlerdi. Verilmiş düz xatları defterinize köşürüm. Bu onlara paralel pepinkte bu nedirse düz xat çekin. Yani bak bu üçüncü şekilde sual. A ve B düz xətləri paraleldir. C düz xətti de kəsir. Bu düz xətlərin kəsməsindən əmələ gətirdik. Uzaqlardan biri 30'dur. Digərlərini transport ile ölçür. Transport ile ölçür. Şöyle görəsiz ki, burada 30'dur. Bura 30'sa bura olacaq 150. Burada olacaq 150. Karşılıklı uzaqlar eyni olduğuna görə burada 150 olur. Ve buranı da 30 hesab edəcək. Burada 150. Ve buranı da 30 derece hesab edəcək. Ve gelir koordinatlar. Bir tanımadığınız şehirde yolu düzgün təyin etmek için size şehrin haritası kömək edir. Bak ki dostunuz bank binasının yanındadır. Ve sizin eve gelip satmak için plan üzere 5 vahid, yani 5 küçə, 5 din şəhərdə, 3 küçə şimala, 3 din şimala mesela hareket etmeli. Bəs o bankdan kitabhanaya getmek için hansı yolu getmeli? Məsələn, deyək ki, bankdan banklardadır. Deyək ki, bank buradadır. Hara getmək istəyir? Deməli, kitabxanaya getmək istəyir. Bankdan kitabxanaya getmək üçün sayıram da 1, 2, 3, 4, 5 5, deyək ki, din şümala getməlidir. 1, 2, 3 üstündə qərbə doğru hərəkət etsə, gelib kitabxanaya çatar. Və yaxud belə demək olar, 1, 2, 3, 3 din qərbə, 5 din şimala da gelib, yenə də kitabxanaya çata bilər. Koordinat sistemində insanlar bir praktik həyatda tez-tez rastlaşır. Tamaşa, məsələn, zalında bizim, bizə verilən giriş biletində bizim yerimiz, yəni oturacağımız koordinatlarla göstərilir. Məsələn, yazılır 5-ci sıra, 6-cı yer. Vagonun nömrəsi, vagonun hansı yerində, bəli, bizə verilən satış biletində də, məsələn, deyək ki, neçənci otaq, neçənci yer orada göstərilir. Koordinatlar ideyası qədim dövrdən deyil məlumdur. Xəritələr yaradarkən buna ehtiyac var idi. Qədim Yunan astronomu Ptolemey
coğrafi xəritələrdə eyni uzunluq kimi koordinatlardan istifadə etmiş. Yani məsələn, biz demirik, necə x oxu boyunca koordinat, y oxu boyunca olan koordinat. Burada isə eyni uzunluq kimi anlayışlardan istifadə edilir. Koordinat sözünün mənası birgəlik deməkdir. Və yaxud da nişanlanmış mənası deməkdir. Biz düz xətt üzərində koordinatı 1, müstəvi üzərində 2, qəza üzərində isə 3 koordinatla müəyyən edəcək. Verilmiş şahmat lövhəsindəki fiqurların koordinatlarını tap. Nefis xanasındakı atın hücum təhlükəsi altında olan bütün xanaların koordinatlarını yazın. F3 xanası da buradır, F3. Bunların kəsişdiyi yer hara düşür, yoldan. Evet, bu atdan gelir. Bunun hücum təhlükəsi olan xanalar aradır. Şahın atın gelişini bilirsiniz de, atın bu mürəkkəb gelişi var. At, deyib ki, ağdadırsa qarıya düşür. Qaradadırsa ağa düşür. Öz də yanındakına yox, digərinə. Məsələn, ağdan çıxan at ya bura gələ bilər, ya bura düşə bilər, ya bura. Ətrafındakı bu qara nöqtələrin hamısını qeyd edir. Ağda olduğu üçün bu qara nöqtələrin hamısına düşə bilər. Deməli, onun hücum təhlükəsində olduğu yer, gəlin nömrələyək. Nömrələyək yazalım. Məsələn, deyək, birdə də bir piyada var. 2-yə, 3-yə, 4-ə, 5-ə, 6-yə, 7-yə və 8-ə üçün. İndi birincinin koordinatı nə oldu? Birinci nöqtənin koordinatı olacaq. Nə? D4. D4 xanasına düşərdir. İkincinin koordinatı. İkinci Y5. Y5. Koordinatı hücum edə bilər. Üçüncü. Üçüncü xana necə yazdır? G5. Dördüncü. Dördüncü haradadır? Önce H4. H4. Beşinci H2. Altıncı. Sekizden atan alıp. Altıncı oldu G1. Yedinci oldu Y1. Sekizinci de oldu D2 xanası. Bu yazılı xanaları çöyür. Şah C8 müəyyən əməliyyatdan sonra yerini 4 xana sağa, 2 xana aşağı dəyişərsən. Hansı xanada olar? Şah C8. Şah C8 deyəndə Şah C8. C8 şahı budur. Şahı bu, dairi aldım. İlk 2 xana aşağı 4 xana sağa, sağa, sağ tərəf. 1, 2, 3, 4, 4 xana sağa, 2 xana da aşağı. Bu cavab deyil, bu da duracaq. Sual verir. Bu xananın koordinatı neçədir? G, G, neçə? 6. G6 xanasına gəlir. Cavabımız nə oldu? G6 xanası. G3 xanasındakı vəzir. D3 xanasındakı vəzir, yəni bu hal vəzir. F5 xanasına gedərsən. F5 aradır. F5 xanası da buradır. F5 xanasına gedərsən. Hansı təhlükəyə məruz qalar? Fikir edirsə, ağların Y6-dakı piyadası onu vura bilər. Y6-dakı piyada onu həmin vəziri vura bilər. Deməli, yazırıq Y6 xanasındakı piyada vəziri götürə bilər. Yəni, belə bir təhlükə yaradır. Və burada görək ikinci sualımızda nə deyir? Salman və Akif dəniz döyüşü oyununu oynayırlar. Tabloda Salmanın gəmilərinin vəziyyəti deyil. Akif hansı koordinatları nişan alsa gəmini vura bilər.
Sen açık, mesela burada gəminin müxtəlif vəziyyətləri verilir. Salmanın gəmilərinin vəziyyətləri verilir. Mesela bu da Salmanın gəmisidir. Bu da, bu da, bu da. İndi aydın məsələdir ki, Akif, mesela B, BS koordinatına atış açsa, BS koordinatına atış açsa, deməli, həmin gəmini vura bilər, Salmanın gəmisini vura bilər. Və yaxud da, mesela bu nöqtənin koordinatı ne olur? CF. Və yaxud da CF də atış açsa vura bilər. Və yaxud da BF atış açsa vura bilər. YA'ya da atış açsa vura bilər. FA'ya da. Sonra H F'ə də atış açsa var. H G'yə də H H'a da atış açsa həmin gəmi vurula bilər. Üçüncü sual, 10-10 ölçülü kvadratda bu gülən rəsm təsvir edin. Koordinatların köməklə onu kodlaşdırın. Koordinatları yazarsan birinci yerdə hərf, ikinci yerdə ədəd yazın. On on ölçülü kvadratlar nasıl? Ve burada bunu belə çəkəbilər. Deyək ki, onun ona dediyinə görə bu sıralı burada 10 bərabər yerə qoyun. 1, 2, 3, 4, 5, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, bu da olsun. Böyle 1, 2, 3, 4, 5 olsun sanırım. Zaten bu kvadratı oxşamadım. Bunu dəmalı dəftərdə daha sağlıya çıxmaq olur. Deyək ki, belə bu burada da bölük var da, yani hazır var, yani ondan istedim. Mən deyir ki, bura mesela belə yazdı, A yazma. Koordinatlar yazıb, birinci yerdə hərif, bu sırada hərflər yaz. İkinci yerdə deyir, rəqəmlərin köməyi. Mesela bu 1 olsun, 2 olsun, 3 olsun, 4, 5, 7, 8. Ha. Mesela bura bir gülən rəsmi olur. Bura bir gülən rəsmi olur. Bura bir gülən rəsmi olur. Bunun özü var sizde aydın. Bunu nömrə edirəm. Birinci gülən rəsim, ikinci gülən rəsim, üçüncü. Bunda birinci rəsmin koordinatı olacaq. Neçə? S 7. İkincinin koordinatı olacaq. İkinci gülən rəsmin koordinatı olacaq. Deyək ki, Y 5. Üçüncü gülən rəsminin koordinatı olacaq. S 2 məsələn. Bu şəkildə olar yazmaq. Sonra 10 ölçülü kvadratın hər rəqəmi bir şəkildə kimi yerləşdirin. Onun koordinatlarını köməklə kodlaşdırın. Məsələn, birinci bu nöqtə qoyduğum koordinat nədir yazılır? A 3. Belə düzələcək də. Sonra nöqtə veriyor. Sonra nə olar? B4. B4-dür o bura. B4. Sonra S5. S5. Sonra D6. Y7. F8. F8'den sonra olacak F7, F6, F5, F4, F3, F2 ve F1. Diğer koordinat.
Bir tane bu nokta kaldı. O da C3 koyalım. Şunu yazabilirim. Bak bu şekilde bu kod başlığına yazar. Sonra bak geçti bu isim şöyle bir altıncı plana esasın her mantığı uygun noktanı adlandırın ve koordinatlarını müayen edip sivri süt şeklinde yazın. Birinci ikisini yazmalıyım sonra edin. Bunu o zaman diyor ki dağın koordinatı olacak, tepenin koordinatı da yani böyle değil, tepenin koordinatı olacak. Mütercide yazsak birinci x'in kıymeti yazılır 14. Sonra y'in kıymeti 5. Deyir ki kendin koordinatı olacak 10. Birinci x yazılır. Sonra y. 13. 10.3. Bu deyir ki tek evin koordinatı olacak 4, 1. Ve bu da olsun bir değirman. Değirmanın koordinatı olacak mesela. Yaşıl kanıya bakalım. 1, 5. Birinci x'i geydetti. Sonra 20. Sin şerçti. Elektrik direğinin koordinatı olacak. 6, 7. Ve yol kesişmesinin koordinatı da olacak. 8, 4. Bu şekilde yapmışız. Bakı şehrinin xəritəsində bir hissəsi təsir edilib, bir neçə məntəqənin yerləşdiyi xananın kodunu yazdı. Məsələn, Zavrat 5C kimi yazılıb. Digərində biz yazıq. Burada hansı kəndlərin adı var? Şubatan. Sonra Xocasən. Xırdalan. Sonra bir ne geldi? Bileceri. Keşla. Zabratı yazıp var. Balaxanı. Suraxanı, Maştağa da var hala burada, bu sırada Maştağa, Suraxanı, Erdəkən. Yılıçbatanın koordinatını nədir yazar? 2 A xanasında yazar. Xocasın, 2 B xanasında yazar. Xırdalan 2C xanasında yerləşir. Sonra Binəqədi 3C xanasında yerləşir. Vəcəri 3C xanasında yerləşir. Keşli 4C xanasında yerləşir. Alaxana 5C Maştağı 6D Suraxanı 7C ve Mərdəkan 9C xanasında yerləşir. Bu şəkildə bunları biz kodlaşdırmalıyıq. Üzvəli koordinat sistemi. Üzvəli koordinat sistemin qurmaq üçün görünmə yerim. Burada ilk öncə düz xətt üzərində nöqtənin koordinatını vermək üçün ədəd oxunun istifadə olunur. Ədəd oxu hesablama başlanğıcı müsbət istiqamət və vahid parçaya da verilir. White parçanı seçmək sizin özü ixtiyarınızdadır. Burada bir damanı white parçası.
olsa seçmeni var, iki damanı da, üç damanı da vesaire. Bizim aşağıda verilmiş diğer edadak üzerinde ABC noktalarının her birinin öz koordinatı var. A hangi koordinatta? Koordinatı menfi 4 olan nokta, B 1, müspet 1 olan noktada, C ise koordinatı müspet 5 olan noktada yerleşir. Birebirin noktanın koordinatı onun koordinat düz hattı üzerindeki yerini gösterir. Arada yerleştiğini gösterir. Biz müstevide değil noktanın koordinatı necə təyin olunur? Bunun için müstevide değil 2 perpendikular düz xətt çəkirik. Hər birinin üzərində bölgələr aparılır. Kəsişmə nöqtəsi göstərilir. Koordinat başlanğıcı kimi qəbul olunur əminlikdə. Koordinat oxları üzərində vahid parçalar müxtəlif uzunluqda seçilə bilər. Məsələn, deyək ki, x oxunda bir damadan bir yazaram, y oxunda iki damadan bir götürə bilərəm vahid parçalar. Yəni, eyni də götürə bilərik, fərqli də. Küqü düz xətti üzərində müsbət istiqamət soldan sağa, bura müsbət istiqamətdir. Şablon müstəvidə isə aşağıdan yuxarıya doğru istiqamətdə oxu olur. Yəni, həmin nokta müsbət istiqaməti göstərir. O nöqtəsi koordinat başlanğıcıdır. Düz xətlər koordinat oxlarıdır. Figox apsis oxuna adlanır. Şablon oxu isə biz koordinat oxu deyə bilərik. Və sistemi isə biz düzbucaqlı koordinat sistemi deyə bilərik. Üzərində koordinat sistemi qurulmuş bu müstəviyə isə deyirik koordinat müstəvisi. Və gördüyü kimi burada neçə koordinat müstəvisi neçə yerə bölünüb? 4 hissəyə bölünüb. 1 üzrük, 2 üzrük, 3 üzrük, 4 üzrük. Bunları sayın sağ bölünün əksinə doğru saymaq lazım. Və deyir ki, koordinat müstəvisində hər hansı bir an nöqtəsi qeyd edək. Bu nöqtədən o x oxuna perpendikular düz xətt çəkir. Bu düz xətt o x oxunun koordinatı 3 olan nöqtədə kəsir. 3 olan nöqtədə kəsir. X3 3 ədədi A nöqtəsinin apsi. Daha sonra A nöqtəsinin o x oxuna perpendikular çəkirik. Bu xətt o x oxunun koordinatı 2 olan nöqtədə kəsir. Deməli, A nöqtəsindən koordinatlarını yazmaq istəsək, onu biz 3-2 kimi yaza bilərik. A nöqtəsindən koordinatı olduğu üçün birinci apsis yazılmalıdır, sonra olmalıdır. Və bu ədədlər onun koordinat müstəvisində harada yerləşdiyini göstərir. Məsələn, nöqtənin koordinatlarını yazanda birinci dedik apsis, sonra olmalıdır yazılır. Əgər yazılan ədədlərdə hər ikinin işarəsi müsbətdirsə, deməli, axtarılan nöqtə hansı rübayət? Birinci rübayət. Yox. X mənfi, Y müsbətdirsə, deməli, bu ikinci rübayət yaşayır. Və yaxud da X də mənfi, Y də mənfidirsə, deməli, üçüncü rübayətdir. X müsbət, Y mənfi olarsa, axtarılan nöqtə dördüncü rübayət. Ait hesap olmalı.